Kapitan Grant'ın uşaqları birinci hissə, dördüncü fəsil. Ellen Glenarvan'ın təklifi. Admirallıq lordlarının Glenarvan'ın təşəbbüsünü necə qarşıladıqları barədə Ellen Kapitan Grant'ın uşaqlarına heç bir şey söyləmədi. Həmçinin Kapitan Grant'ın Cənubi Amerika indilərinə əsir düşməsi ehtimalı haqqında bir kəlmə olsun danışmadı. Zavallı uşaqları kədərləndirmək və ataları ilə yenidən görüşməyə olan ümidlərini qırmaq nəyə lazımdır? Bunun heç bir xeyir verməyəcəyini bilən Ellen qəsdən bunların üstündən keçdi. Mary Grant'ın suallarına cavab verdikdən sonra Ellen Glenarvan öz növbəsində gənc qıza onun həyatı haqqında suallar verməyə başladı. Mary Grant'ın təsirli və sadə söhbəti ona qarşı ilk baxışda oyanmış olan rəğbət hissini daha da artırdı. Mary və Robert kapitanın yeganə uşaqları idi. Garry Grant'ın arvadı Robert'i doğarkən ölmüşdü və öz uzun səyahətləri zamanı o, uşaqlarını xalası qızının yanına qoyardı. Kapitan Grant öz işini gözəlcə bilən cəsur bir dənizçi idi. Əslən Şotlandiyalı olan Kapitan Grant Perth qraflığında Dendi şəhərində doğulub, orada daimi yaşayardı. Tam mənası ilə mədəni olan atası uzaq dəniz səyahəti xidmətində çalışan kapitan üçün biliyin nə qədər əhəmiyyətli olduğunu düşünərək oğluna kamil təhsil vermişdi. Garry Grant'ın əvvəlcə kapitan köməkçisi, sonra isə kapitan sifəti ilə etdiyi birinci uzaq səyahətləri onun gözəl dənizçi olduğunu təsdiq etdi. Robert anadan olan zaman artıq onun xeyli pulu var idi. Bu zaman onun başına böyük Şotlandiyada olan, ona şöhrət qazandıran cəsarətli bir fikir gəldi. Glenarvan və digər Şotlandiyalı ailələr kimi Grant da Şotlandiyanı İngiltərənin müstəmləkəsi hesab edirdi. Onun fikrincə Şotlandiyanın mənafeyi Böyük Britaniyanın mənafeyinə uyğun deyildi. Buna görə də o, Okean adalarından birində geniş bir Şotlandiya müstəmləkəsi təsis etməyi qət etdi. Günlərin birində bu müstəmləkələrin də Amerika Birləşmiş Ştatlarında olduğu kimi və gec, tez, labid olaraq Hindistanda və Avstraliyada olacağı kimi istiqlaliyyət əldə edəcəyi onun xəyalından keçirdi mi? Ola bilsin keçirdi. Hətta ehtimal ki, o öz gizli ümidlərini bir başqasına da söyləmişdi. Buna görə də heç də təəccüblü deyildir ki, İngiltərə hökuməti onun planlarının həyata keçməsi üçün köməkdən boyun qaçırdı. Bundan başqa, hökumət kapitan Grant'a hər cür maniyələr törədirdi. Lakin, Garry Grant təslim olmurdu. O, intibahnamə vasitəsilə həm vətənlərinə müraciət etdi. Bütün var yoxunu sərf edərək cəmi inşa etdirdi və həm fikirlərindən bir komanda düzəldib, Sakit Okeandakı böyük adaları tədqiq etmək üçün yola düşdü və öz uşaqlarını xalası qızının yanına qoydu. Bu hadisə 1861-ci ildə olmuşdu. 1862-ci ilin may ayına qədər ondan müntəzəm surətdə xəbər gəlirdi. Ancaq 1862-ci ilin
İyun ayında Kalyo'dan çıxdıqdan sonra Britaniya haqqında kimsə bir xəbər eşitmədi. Ticaret və Cəmiçilik qazeti onun müqəddəratı haqqında bir kəlmə də olsun xəbər verə bilmədi. Bu zaman kapitan Grant'ın xalası qızı öldü və iki uşaq dünyada bir nəfər də olsun yaxın adamları olmadığı üçün tək və kimsəsiz qaldı. O zaman 14 yaşında olan Mary Grant ona üz vermiş bədbəxtlik qarşısında özünü itirmədi. Qardaşının qayğısını mərdanəliklə öz üzərinə götürdü. Amansız qənaət və məhrumiyyət bahasına gecə, gündüz çalışaraq, qüvvəsini sərf edərək özünə heç bir şey qıymadan bütün varlığını qardaşının tərbiyəsinə həsr edib Robertə ana ola bilmişdi. Yetim qalmış uşaqlar ehtiyazla mübarizə edərək Dendində yaşayırdılar. Mary yalnız qardaşı üçün xoşbəxt bir gələcək arzu edirdi. O, Britaniyanın tələf olduğuna və öz atasının öldüyünə artıq şübhə etmirdi. Times qəzetindəki elan təsadüfən gözünə sataşanda onun necə bir həyəcanla oxuduğunu təsəvvür etmək çətin deyildir. Bu xəbər onun sönmüş ümidlərini yenidən canlandırmışdı. Bundan sonra o bir dəqiqə belə yubanmadan dərhal Malcolm Castle-a getməyə qərar almışdı. Kapitan Grant'ın meyitini tənha sahillərdə Britaniyanın ən qazı arasında tapıldığını eşitmək onun üçün əzablı mübhəmlikdən, şübhənin əbədi işgəncələrindən min qat yaxşı idi. O bütün bunları Robertə söylədi. Uşaqlar həmin gün Pertə gedən qətara binib, axşam Malcolm Castle-a yetişdilər. Mary burada bir neçə günlük qüssə və məyusluqdan sonra atasının xilas ediləcəyini yenidən düşünməyə başladı və ümid etməyə başladı. Mary Grant'ın Ellen Glenarvan'a nağıl etdiyi təsirli əhvalat bundan ibarət idi. Qız bu üzü uzun və istirablı illər ərzindəki xətt hərəkətinin əslində qəhrəmancasına bir hərəkət olduğunu qətiyyən duymadan dərin bir səmiyyət və təvazükarlıqla danışırdı. Ellen qəlbinin dərinliklərinə qədər mütəəssir olmuşdu və qız danışarkən göz yaşlarını gizlətmədən kapitan Grant'ın uşaqlarını dəfələrlə bağrına basmışdı. Robert gözlərini geniş açaraq bacısına baxırdı. Elə bil, o bu əhvalatı ömründə birinci dəfə idi ki, eşidirdi və Mary'nin onun uğrunda nələr etdiyini, onun yolunda nə qədər istirab çəkdiyini yalnız indicə anlamışdı. Robert qollarını onun boynuna salıb bərkdən qışqırdı. Anacan, mənim əziz anacağım. Bu səs onun qəlbinin ən dərin cuşəsindən qopmuşdu. Artıq hava qaralmışdı. Ellen uşaqların yəqin ki, yolda yorulmuş olduqlarını düşünüb, onlar üçün ayrılmış otaqlara aparılmaqlarını əmr etdi. Mary və Robert o saat yatıb xoş yuxular gördülər. Onlar yatmağa getdikdən sonra Ellen Max Nabs'ı yanına çağırdı və bu axşamçı əhvalatın hamısını qısaca ona söylədi. Mayor xalası qızının nağılını dinləyib dedi. Mary Grant nə qədər sevimli bir qızmış. Ərimin Londonda müvəffəqiyyət qazanacağına ümid etməliyik, deyə Ellen cavab verdi. Yoxsa bu iki uşağın vəziyyəti doğrudan da pis olacaqdır. Maknaps dedi. Admirallıq lordlarının qəlbi Portland sementindən sərt olmazsa, o öz məqsədinə nail olar.
Mac, Naps'ın bu inandırmasına baxmayaraq, Ellen büyük bir narahatçılık içərisində bütün gecəni kirpik-kirpiyə vurmadı. Ertəsi gün səhər Mary Grant və onun qardaşı Günəş Doğar-Doğmaz yuxudan oyanıb Malcolm Castle'ın həyatında gəzişərkən birdən sürətlə yaxınlaşan bir fayton səsi eşitdilər. Bu, dəmir yol stansiyasından gələn Glenarvan'ın faytonu idi. Glenarvan faytondan yerə düşməmiş, Ellen və Mayor ev qapısında onun qarşısına çıxdılar. Gənc qadın ərinin qucağına atıldı. Glenarvan onu bərk-bərk qucaqladısa da bir söz demədi. O, qüssəli, məyus və acıqlı görünürdü. Nə oldu, Edward? Deyə Ellen soruşdu. İşlər pisdir, əzizim, deyə Glenarvan cavab verdi. Bu adamların qəlbi yox imiş. Rədd etdilər? Bəli, onlar kapitan Grantın dalınca gəmi göndərməkdən boyun qaçırdılar. Onlar bizim tapdığımız sənədlərin aydın və mənim izahatımın inandırıcı olmadığını irə sürdülər. Mənim izahatım doğru olsa belə, bu məlumatın uzaq bir zamana aid olduğunu, keçən 2 il müddətində hindilərin öz əsirlərini yəqin ki, çoxdan ölkənin uzaq guşələrinə apardıqlarını və nəhayət 3 adamın özdə Şotlandiyanın xatiri üçün bütün Patagoniyanı alt-üst etməyin mənasız olduğunu söylədilər. Onlar dedilər ki, bu axtarışlar təhlükəli və nəticəsiz olacaq və çoxlu qurban tələb edəcəkdir. Bir sözlə, kömək göstərmək istəmədiklərini əsaslandırmaq üçün onlar mənalı və mənasız hər cür etirazlara əl atdılar. Bu rədd cavabın səbəbini mən yaxşıca anlayıram. Onlar kapitan Grantın Şotlandiyanın istiqlaliyyəti uğrunda mübarizə edən bir adam olduğunu unutmamışlar. İndi yazıq həmişəlik olaraq məhv olmuşdur. Mary Grant Glenarvanın qarşısına diz çöküb. Atam, yazıq atam, deyə səsləndi. Glenarvan ayaqlarına düşmüş qıza heyrətlə baxıb soruşdu. Miss, sizin atanız mı? Bəli, Edward. Bunlar kapitan Grantın uşaqları, Miss Mary Grantla onun qardaşı Robertdir. Admirallıq bunları yetim qoymaq istəyir. Glenarvan qızı yerdən qaldırıb dedi. Ah, Miss, mən sizin burada olduğunuzu bilsəydim, o susdu. Malcolm Castle'ın həyatını ancaq qıçqırıq və iniltilərlə pozulan ağır bir sükut qapaldı. Nə Glenarvan, nə Ellen, nə Mayor, nə də ağalarını əhatə etmiş saysız, hesabsız qəsr xadimləri bu sükutu pozmağa cürət edirdilər. Lakin bütün bu Şotlandiyalılar ürəklərində İngiltərə hükumətinə qarşı etiraz edirdilər. Uzun sükut dəqiqələrindən sonra birinci olaraq Mayor Mac Nabs danışmağa başladı. Demək, sizin başqa bir ümidiniz yoxdur, deyə o Glenarvandan soruşdu. Bəli, yoxdur. Belə olduqda mən özüm o adamların yanına gedərəm. Və onda biz baxarıq, deyə Robert qışqırdı. Mary onu dayandırdığından Robert öz hədəsini qurtara bilmədi. Lakin onun düyümlənmiş yumruqları uşağın mübariz niyyətlərini sözdən daha aydın ifadə edirdi. Mary Grant dedi, yox Robert, yox. Bizə etdikləri bütün yaxşılıqlar üçün bu alicənab adamlara minnətdar olmalıdır. Bunu əbədi olaraq xatirimizdə saxlamalı, ömrümüzün axırına qədər bu adamları qızğın təşəkkür hissi ilə yad etməliyik. İndi isə gedək. Mary, deyə Ellen qışqırdı. Miss Grant, hara gedirsiniz? Deyə Glenarvan soruşdu. Biz kraliçanın ayaqlarına düşəcəyik. Mən əminəm ki,
öz atalarının xilas edilməsi üçün yalvaran iki uşağın sözlərinə qarşı o etinasız olmaz. Glenarvan şübhə ilə başını yırğaladı. Görünür, o cavan qızın etimadına şərik deyildi. Ellen də Mary Grantın bu təşəbbüsünün müvəffəqiyyətsizliyə məhkum olacağına şübhə etmirdi. O, bu uşaqları gözləyən məyus tali haqqında kədərlə düşündü. Ancaq bu zaman onun başına nəcib və gözəl bir fikir gəldi. O, getməyə hazırlaşan qızı saxlayıb dedi. Dayanın, Mary. Mənə qulaq asın. Mary dayandı. Ellen gözləri yaşlı halda ərinə yanaşıb qəti səslə dedi. Edward, siz məni sevindirmək üçün dəniz gəzintisinə çıxmağı qət etmişdiniz. Lakin öz vətənləri tərəfindən taleyin ixtiyarına verilmiş bədbəxt adamların həyatını xilas etmək xoşbəxtliyinə hansı bir sevinç bərabər ola bilər? Ellen, deyə Glenarvan səsləndi. Siz məni anladınız mı, Edward? Duncan möhkəm və davamlı gəmidir. O, cənub dənizlərində cəsarətlə üzə bilər. O, dövri aləm səyahətini edə bilər və lazım gəlsə bunu edər. Gedək, Edward, gedək. Kapitan Grant axtarıb tapaq. Bu sözlərdən həyəcanlanmış Edward Glenarvan ağuşunu açıb cavan arvadını qucaqladı. Mary və Robert onun əllərini öpməyə başladı. Bu təsirli səhnə hətta sərt Şotlandiyaları Malcolm Castle-ın xidmətçilərini də həyəcanlandırdı. Onlar da uca səslə bağırmağa başladılar. Yaşasın bizim gənc xanımımız. Ura! Edward və Ellen Glenarvan dəfələrlə ura! 4-cü fəslin sonu.